Allah size iki güzel bala da verdi. Ben istesiz şehir diyeyim. Olar o doğuş be. Olmaz olur mu? Gözlerime gün düşende, gözlerimin rengi gülür, gül çəməndə siz öpüşende. Mən görürəm sizi düşünəndə, düz təpəmdə, sürüşəndə. Sürüşün görüm, sürüşə sürüşə, hara gedirsiniz üzülüşəndə? Onda məni haraylayar, çağırarsınız bir-birinizə girişəndə. Əsas məsələ. Bu axırıncı söz xoşuma gəlmədi.